Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Mətanət İskəndərlinin qardaşının səhhəti pisləşib. Axşamaz xəbər verir ki, müğənni qardaşının səhhətinin pis olduğunu açıqlayıb. Bu haqda Magazin Plus'da danışan İskəndərli onun böyrəklərində problem olduğunu deyib. Qardaşım dializ xəstəsidir. Əvvəl şəkərdən əziyyət çəkir, böyrəklərinə vurdu, böyrəkləri fəaliyyətini dayandırdı. O gün mənə zəng vurub dedi ki, bacı, sən mənim anamsan. Bilirsən, ömrümə az qalıb. Atama çox oxşayır. Ona kömək etməsəm, ürəyim patlayar. Atamın balasıdır. Onun ruhu da orada şad olsun. Qeyd edək ki, Mətanət İskəndərlinin atası ötən il dünyasını dəyişib.